Salam yenə. Salam Azərbaycan xalqı. Bax, Cəbrailinə bax. Bu sənin Cəbrailindir, ay Azərbaycan. Bu sənin Xudafərinindir, ay Azərbaycan. Ər nə qədər yatasız, ər? Niyə biz belə xoş qeyrət millət olduq, ə? Ay, dədə. Əcdadlarınızın ruhu gəzir bu torpaqlarda. Yala. Cəbrailindir, Cəbrailin, Azərbaycan, Cəbrailin. Beləsinə Zəngilanındır. Biraz yuxarı Qubadlı, Laçın, Şuşa, o üzdə Kəlbəcər, Xankəndi, Xocavənd, bu üzdə Füzuli. Nəyə yatırsınız, ay millət? Sayınız, hesabınız yox deyə dünyada. Ay kişi, bütün dünyada yaşayan bütün Azərbaycanlılara, bütün Azərbaycanda yaşayan bütün millətlərə əqqeyilət yeridir, bəsdirin də. Nə vaxtacan gözləyəsiz, ə? Yandı, edi, yərim yandı. Yandı. Nəsilləriniz, kökləriniz sizi görünüzə söyəcəklər, qeyrətinizə söyəcəklər. Sizi tüpürəcəklər, sümüklərinizə. Yəni, nəyə gözləyirsiniz? Putinin Allah bəlasını versin, Rusiyanın Allah dağıtsın. Parçalaya nəyə gözləyirsiniz, Allahsızlar? Bax, Xuda fərlə. Bax. Laçınlılar, Cəbrailılar, Qarabağlılar, Ağdamlılar, qeyrət yerinə tüpürüm belə yaşayışa, tüpürüm belə vicdana, tüpürüm belə kişiliyə, mənliyə. Nə olar, gəlin bir rəşəkdə, Xudafərin bizə baxır. Nə bilmir, hər bir şeyinizə qan ağlayır, lənət oxuyur. Baxın buna, Kemal.